İkinci fəsil. Tam şanssızlıq zamanı. Məğlubiyyətlə tam barışdığın bir məqamda qəfil peyda olan və səhrada görünən yaşıl vadi kimi səni xilasa kökləyən şansın gəlişini həmişə gözləmişəm. Qeyri-mümkünləri mümkün edəcək nəsnə sehirli çubuqla idarə edilir və sona dək duruş gətirənlərə, usanıb bezməyənlərə mükafat kimi qismət olur adətən. Bakıya qayıdan kimi Talıbdan telefon nömrəsini əldə etdiyim arzuyla danışdım. Təsdiqlədi ki, Yana Zeynəbə gündəlik üçün yaşıl üzlü dəftər bağışlamışdı. Ancaq əlaqələrimiz kəsiləndə hələ birinci gündəlik tamamlanmamışdı. Demək, ola da bilər ki, Yana dəftəri Zeynəbə verib, ancaq Zeynəb onu gündəliyə çevirməyib. Ani olaraq düşünüb, Nərmanov metrosunun yanındakı ofisə Ümid evinə yollanıram. Onsuz da hazır ki, vəziyyətdə başqa variantım yoxdur. Yeganə ümidim Səiddir. Mirzəni də özümlə aparıram. Yaşıl üzlü gündəliyi tapmağa sadəcə məhkumam. Əlahəzrət şans da yüksəkdir, amma yox, yüksək deyil. Gündəlik ilk dəfədən ələ gəlməyibsə, demək burada nəsə bir müamma var. Əllinin əlliyədir. Afaq xanım yenə bizi gülər üzlə qarşılayır. Gəlişimizin səbəbini öyrənəndə deyir ki, bir-iki gün geciksəydiniz, Səidgili burada görə bilməyəcəkdiniz. Uşaqları uşaq evinə paylamağa hazırlaşırıq. Dəhlizlə irəliyib, iki taylı iri qapıdan içəri keçirik. İçəridə cəmi bir uşaq var. Rəhmandır adı. Yadımda qalıb uşaqların ən fağırı. Afaq xanım ondan Səidi soruşur. Rəhman Səidgilin nahardan hələ qayıtmadığını söylüyor. Afaq xanım onu Səidin ardınca yolluyor. İkinci gündəlik, yəni mövcud olmaya bilər? İhtimal nə qədərdir? Əgər xarakter kimi Zeynəbə bələd ola bilmişəmsə, mənim aləmimdə gündəlik yazmağa alüdə ikən bu işi yarımçıq qoya bilməzdi o. Az keçmir ki, Səid üzündə narazı ifadə içəri girir. Deyəsən, doyunca yeməsinə imkan verməmişəm onun. Onunla əllə görüşür, dərhal da sual ateşinə duram. Səid, yaşıl özlü gündəlik hanı? Nə yaşıl özlü gündəlik? Zeynəbin ikinci gündəliyi. Nə bilim? Necə nə bilim? Zeynəbin ikinci iki gündəliyi var idi. O əşyalarını, çantasını, iki gündəliyini, üzüyünü, bir də qıfılı sənə etibar edib getməyib. Əmanətə xəyanət, hanı üzüklə ikinci gündəlik. Qəsdən üzüyü də əlavə edirəm ki, Səid özünü biruzə versin. Verir də. Qurana and olsun, üzüyü olmayıb. Bəs gündəlik? Üzük barədə qətliyyətlə danışan Səid bu dəfə dil ucu deyil. Mən gündəlik sat bilmirəm. İçimə müthiş sevinç olur. Yaşıl üzü gündəliyin mövcudluğunu indi tam əminliklə hiss edirəm. İndi qalır sadəcə onu əldə etmək. Üzərinə yeriyirəm, müqavimət göstərir. Rəhmanla Azada baxıram. Hər ikisi başını aşağı salıb. Afaq xanım yenə prosesi sona dək izləmədən icazə alıb gedir. Bu vaxt Talıb zəng edir. Səhər tezdən məni zəng ateşinə tutub. Gündəliyi tapıb tapmadığımla maraqlanır, deyirəm arxayın ol tapmaq üzrəyim. Bir daha Səidi dilə tuturam, amma hey, mən heç nə bilmirəm söylüyür. Nəhayət, bu çox bilmişin keçən dəfəki əlacına təkrarən əl atmalı olur, cibimdən bir onluq çıxararaq qarşısına qoyuram. Dinlənmədiyini görüb bir daha birini qoyuram. Sağa sola boylanır. Pulları götürüb cibinə dürtür və deyir. Yaşıl üzlü gündəlik deyirsən də, hə? Zeynəbin iki dəftəri var idi, biri boz, biri yaşıl. Sanıram ki, gözümə işıq gəlir. Hə, əlbəttə onu deyirəm. O dəftər Vladikdədir, deyir. Gündəliyin üzə çıxarılmaması, Səidin onu hansı səbəbdən gizlətməsi barədə bayaqdan bir çox versiya ağlıma gəlmişdi. Ancaq onun kimdəsə kənar bir şəxsdə olması. Vladik kimdir? Vladik də bizim o biri dostumuz. O niyə götürsün ki Zeynəbin gündəliyini? Çünki Zeynəb onun şəklini çəkib ora. Zeynəb şəkil çəkməyi də var idi. Hə, düzdür. Hə, var idi, deyir. Bir dəfə oturdu, Vladiki çəkdi, kopya özüydü. Məsələ xeyli qəlizləşdi. Gəl indi o uşağı tap, üstəlik onun gündəliyini qoruyub qorumadığı da tam naməlumdur. Əlahəzrət şans düşdü aşağı. Neçəyə? 5-in 95-ə.
Yox, çox da bədgüman olmaq lazım deyil. Bəs, hanı indi Vladik? Bizi tutub bura gətirəndən 5-10 gün qabaq atası gəlib apardı onu. Ünvanını bilirsən? Yox. Səid, xahiş edirəm, bu çox vacibdir. Mənalı baxışlarla gözümə baxır. Dəhşət uşaqdır. Əsil komersantdır. Daha bir onunla uzadıram, deyir, gedək göstərim. Afaq xanımdan bircə saatlıq Səid üçün cəza alıram və o dediyi əraziyə yollanırıq. Az keçmiş, göy göz, şirin oğlan eyvan boyu düzülmüş, boş araq çaxır şüşələrin arasında gizlədərək səylə qoruyub saxladığı gündəliyi çıxarır. Şəslə mənə uzadır. Tam ortadakı yazısız yerdə qoşa vərəqli şəkli qoparıb ona qaytarır. Doğrudan da rəsim əla alınıb. Gündəliyi qeyri-ixtiyari köksümə sıxıram. İndi sadəcə onun son səhifəsini açıb axtardığım sualın cavabını dərhal oradan tapacağıma əminəm, amma bir şey də var ki, son səhifəni açıb Zeynəbin sirrini bilsəm, onda həsrətlə qovuşduğum bu gündəlik dərhal mənim üçün adi kağız parçasına, heçliyə dönəcək. Artıq alışdığım gündəlik mütaliəsi həzzindən məhrum olacağam. Nə qədər vaxt itirsəm də, enerji itirsəm də, Zeynəbin taliyini qırılan yerdən oxumaqla ardıcıl bilmək istədiyim his daha güclüdür. İstədiyimin ziddinə getməyəcəm. Sevincimdən oynamaq istəyirəm. Talıbı muşduluqluyuram. Praqadan Zeynəbsiz döndüyümüzə görə sarsılmış Dilbər xanıma da yeni ümid verirəm. 18 sentyabr 2009-cu il. Canım Yananın mənə gündəlik yazmaq üçün verdiyi bu yaşıl üzlü dəftərdə ilk qeydlərim də əfsus ki, göz yaşlarımla sulanır. Mən indi heç bilmirəm hardayam. Bu dəmir qapılı, pəncərəsiz zindan otağında nə qədər qalacağam, sonra nə olacaq bilmirəm. Dünən həyatdan növbəti öldürücü zərbəni aldım. Billurənin mənzilində hər şey bir canın içində o qədər qəfildən baş verdi ki, yuxu gördüyümü sandım. Sanki yuxudaydım. Kök sarı saç qadın, etibarın anası. Tövşəyə-tövşəyə məni ən pis küçə söyüşləri ilə söyür. Ay qəhbə, ay ləçər, ay küçələrdə qalmış, elə bilirsən ailə dağıtmağa sandır. Sonra qadın söyməklə ürəyinin soymadığını hiss edib, saçlarımdan yapışır, otaq boyu sürməyə başlayır. Sənin dərsini gəl elə arsız-arsız rayona qapımıza gələndə verəydim. Billuri araya girib qadını sakitləşdirmək istədi, ancaq cavabını aldı. Ay yengə, sən araya girmə, yoxsa səni bundan da betər günə salaram. Etibarın qapının ağzında gəzişməsi elə despridil sözünü təkrarlayırdı. Müəyyən vaxt keçdikdən sonra, qadın sakitləşdikdən, otağı yorucu sükut bürüdükdən sonra kişi etibara təpindi. Ə, qolodranes, yəni başı pozuq. Beş üçünü yığışdır, daşı maşına, bugündən sənin üçün Bakı həyatı bitdi. Mənimlə qovuşmaq üçün güya ailəsində müharibə elan edən, ata-anası ilə cəngə çıxan etibar, bir-iki dəfə dillənib cavabını alandan sonra quzu kimi başını aşağı dikib susmuşdu. Cıngırını belə çıxarmırdı. Üzü üstə döşəməyə uzanmış halda ufuldayaraq, hıçqıraraq bir neçə dəfə onun səmtinə niyə həqiqət söyləmirsən, niyə susursan? Fəryadımı yönəltsəm də reaksiya verməmişdi. Atası başımın üstündə dayanıb tuflisinin ucu ilə altdan çənəmi qaldırdı. Adamları tora salmağına görə sən öz cəzanı çəkəcəksən, söyləyəndə qorxumdan necə titrəməyə başladımsa, hər şey necə var elə danışmaq istəyim içimdəcə gömüldü. Hərçənd onsuz da bu yumru kişiyə nəyisə izah edə biləcəyim, onun məni dinləyəcəyi özümə də inanılmaz gəlirdi. Tuflisinin ucunu altdan çənəmə dirəmişdi. Hərdən var gücü ilə çənəmi sıxırdı. Ağrıdan göynüyürdüm, elə bir filmlərdə gördüyüm faşist idi. Otağa iki cavan oğlan girdi. Məni qoltuqlayıb qapıya tərəf aparmağa başladılar. Yaxşı ki, son anda Billure çamadanımın dəstəyini əlimə keçirə bildi. Əşyalarım, sənədim, ən vacibi gündəliyim bu yaşıl dəftər çamadanın içində idi. Qalan bircə pal-paltarım oldu.
Elə bil hər yan sıx qatı dumana bürünmüşdü və duman hissi həm baxışlarıma, həm də içəri dünyama, düşüncələrimə çökmüşdü. İtəliyib qara rəngli maşına soxdular. Maşın yola düzəldi. Qarşıda sürücünün yanında etibarın atası oturmuşdu. Hər iki tərəfində isə bayaqki oğlanlar. Onlardan biri soldakı gitgidə yaxınlaşır, özünü mənə sürtürdü. Key kimi bütün bunları süzür, heysiz olduğum üçün ağzımı açıb bircə kəlmə belə söyləyə bilmirdim. Sonra həmin oğlan lapaq elədi, açıq aydın orama burama əl atdı. Yalnız o biri oğlan ona gözünü ağardandan sonra sakitləşdi. Maşın gedirdi. 5 və 9 mərtəbəli evləri bir mərtəbəli kənd evləri əvəz eləmişdi. Qışqırdım, ömrümdə bu qədər aciz, kimsəsiz olmamışdım. Məni harasa aparırdılar. İstəsəydilər, indi başıma it oyunu açardılar. İstəsəydilər, öldürüb çöllü biyabana atardılar. Kimə lazım idim? Ana atama mı, yoxsa ehtibara mı? Yalvarmaq, imdad diləmək, məni buraxın söyləmək istəyirdim, səsim çıxmırdı. Xanım içimdə qalmışdı. Ağaclar, kənd evləri, yaddaşım get-gedə durulurdu və yaddaşımın ən ilıq, məhrəmanə görşəsində uzaq bir kənd var idi. O kənddə adidən adi, xoşbəxtdən xoşbəxt bir ailə yaşayırdı. Onların gözəl göçək, bütün el obanın ən birinci gözəl sayılan qızları var idi. O qızlar ata-analı, yiyəli idilər. Mütaliyə edirdi, rəsim çəkirdi o qız, ev işlərinə kömək edirdi, bacıları kimi kinoya baxırdı. Oxuyub yorulandan sonra meyvə ağaclarına dırmaşır, o kimi var meyvə yiyərdi. Gecə isə hamının gözündən oğurlanıb sevgilisi ilə görüşərdi. O görüşləri isə həmişə ay müşahidə edirdi. Sevgilisi onu necə də istəyirdi. Onun üçün ölmə belə gedərdi. Niyə qiymətləndirmədim Talıbın sevgisini, fədakarlığını? Niyə o talıblı, analı atalı günlərimin qiymətini bilmədim? Sən demə, xoşbəxt günlər bir badə şərbətə bənzəyirmiş. Onu acgözlüklə başına çəkirsən, dadı, ləzzəti bütün vücuduna hakim kəsilir. Və həmin anda anlaya bilmirsən ki, içdiyin tezliklə tükənəcək. Sonra da bütün ömrü boyu onunla tamarzı qalacaqsan. Axı, niyə? Niyə tutub yapışmadım o xoşbəxt günlərimdən? Bilsəydim, heç olmasa ölüb qalardım o günlərdə. Bu təhqir edici, alçaldıcı günləri yaşamazdım. Maşın çöllü biyabanda xeyli gedib dəmir çıxıntıları olan daş hasarlı bomboz bir binanın qarşısında dayandı. Etibarın atası gözətçilərə nə barədəsə danışdı, onlar harası zəng etdilər, sonra qapını açıb məni içəri saldılar. Gözlərində parıltı olan yaşlı bir kişi rəngi kirdən qaralmış dəftərə mənə bəzi şeyləri öyrənib qeydlərə apardı. Adın, soyadın, atanın adı, təvəllüdün, harada anadan olmuşsan, hara qeydiyyatındasan. Şəxsiyyət vəsiqəmi də əlimdən aldılar və nəhayət saldılar bu otağa. İndi burada tir-tir titriyirəm, bura haradır, başıma nə işlər gətirəcəklər, axırım nə olacaq bilmirəm. Allah, mənə ölüm ver, qurban olum sənə. 19 sentyabr 2009-cu il. Niyə ölmürəm? Niyə yaşayıram, ay insafsız ürəyim? Ağırdan deşik-deşiksən, niyə bir yolluq dayanmırsan? Mən niyə axı hələ də gündəlik yazıram? Bu başıma gətirilənləri təzədən yaşaya-yaşaya bura köçürməyimə nə adı var axı? Manyak kimi olanları birər-birər, heç nəyi ötürmədən beynimə yazıram ki, sonradan bura həkk eləyim. Kaş ki, heç olmasa bu gündəliklərim məndən sonra ələ keçəydi. Yana demişkən, bir yazıcı roman yazaydı. Qızlar oxuyaydılar, sevmək adlı rəzillikdən qaçaydılar. Oğlanların necə alçaq, qorxaq olduqlarını görəydilər. Harın imkanlı valideynlərin necə zalım, qəddar olmalarından xəbər tutaydılar. Həm də səhv etmiş balalarına kömək etmək əvəzinə onlardan imtina edən daşqəbli ataların əməllərinə qiymət verəydilər. Bu səhər məni başqa bir otağa keçirdilər. İçəridə iki çarpay var idi. Çarpayının birində üzü gözü sürtülmüş, əsl ləçərləri xatırladan bir qadın arxası üstə uzanıb siqaret çəkirdi. Məni görəcək durub oturdu.
Təzə gəldin? Başımla hə dedim. Soruşdum, bura türmədir? Qəhqəhə çəkdi. Türmə deyil, ancaq türmə kimi bir yerdir. Sonra məni başdan ayağa süzdü. Necə oldu ilişdin? Olduqca cingiltili və iyrənc səsi var idi. Bu suala nə cavab verəcəyimi bilmədim. Eləcə başımı yerlədim. Məni süzməkdə idi. Qəşən şeysən ha, yerinə olsaydım adam balası kimi həyat yaşayardım. Gəlib buralara düşməzdim. Gözlərim doldu. Qadınsa bayaqkindən da dolaşıq sual verdi. Birinci dəfə tutursan? Keki, nəyi? Soruşanda, necə yəni nəyi? Xəstəliyi, siflisi, tripli. Cavabında üzümü tutub hönkürdüm. Gör məni nə yerinə qoymuşdular. İçəri hündür boy, ağ xalatlı bir oğlan girdi. Qadından soruşdu, təzədir? Qadın da, həri, dedi. Oğlan niyə ağladığımın səbəbini də öyrənmək istədi. Qadın hırıldadı ki, yəqin peşman olub. Oğlan məni xeyli süzüb kök sötürdü. Dağlanmış ürəyimin cızdığını çıxaran sözlər. Söyləyərək otaqdan çıxdı. Heyf bu gözəllikdən, özünü bədbəxt edib. Əfsus ki, hönkürtüm imkan vermədi ki, ona haqqımda düz düşünmədiyini söyləyim. Qadın fasiləsiz olaraq mənə suallar verirdi. Qapının arxasında məni bura qəbul edən oğraş kişi görünürdü. Parıltılı gözlərini mənə zilləmişdi. Allah onun balasını alsın. Ağzının suyunu axıdaraq danışır, sinəmə baxırdı. Çürük dişləri o qədər iyrəncidi ki, oğlan gəlib mənə muxa deyilən o oğraşı səslədi. Amma o getmək bilmir, maraqlayıb, hey baxırdı. İyrənc-iyrənc dodaqlarını da marçıllatdı. Ölmüş heç kəsiləs şey deyil, deyəsən bu gecə onun işini bitirəcəm, deyib məni dəhşətə gətirdi. Əlim qurusun, yaza bilmirəm. O oğlan içlərinin ən insaflısı idi, yeganə adam olan o idi. O birləri isə elə bil heyvan idilər. Oğlan o alçağın qolundan tutub gözətçi otağına tərəf dartmağa başladı. A kişi, bu xəstələrdən bezmədin, bir dəfə onlardan xəstəliyə tutularsan, onda bilərsən. O alçaq da içini çəkib, düz deyirsən, dedi və görünməz oldu. Ürəyimdə taleyimi lənətləyirdim, sadəlövlüyümü, acizliyimi yamanlayırdım. Sevgi hissini dünyanın ən murdar hissi hesab edirdim. Görəsən, nəyə görə insanlar rahatlıqlarını qurban verərək sevgi adlı faciələr girdabına girirlər? Etibarsıza hər şeyimi verdim. Ata-anamı, talıbımı, ailə səadətimi, təmiz adımı, ismətimi, rahatlığımı. Bəs ismətimə nə oldu? Budurmu? Daha bərk hönkürdüm. Hərəkətlərimi idarə edə bilmir. Başımı dəmir çarpayının başlığına çırpır, yumruqlarımla divarı döyəcləyirdim. Səsküyə bayaqki növbətçi oğlan gəldi. Qadınla köməkləşib məni sakitləşdirmək istədilər, ancaq alınmadı. Sonra oğlan gətirib mənə nəsə dərman içirtdi. Haçandan haçana keyləşdiyimi hiss elədim. Beləcə yuxuya getdim. Aylanda gecə yarı idi. 20 sentyabr 2009-cu il. Qadın səhər açılandan siqaret tüstülədirdi. Bəlkə də şpaklovkasının bir barmaq qalınlığı var idi. Çox iyrəncidi, təsəvvür edilməz dərəcədə. Üzümə hırıldaya-hırıldaya dedi. Az, şortu, nə tullanıb düşürsən? Bura dəri zöhrəvi dispanserdir, qulağını aç, yaxşı-yaxşı eşit. El arasında bura üçüncü siflislər balinsası deyirlər. Onsuz da üzülən ürəyim bir damcı qalmışdı. Dəhşət içində dedim, mən bura layiq deyiləm. Təsadüfən düşmənçilik nəticəsində gətirib məni bura salıblar. Nə xəstəyəm, nə də pozğun. Dedim, istəyirəm sizə həyatımı danışım. Heç olmasa bu murdarın yanında özümə bəraət qazandırmaq üçün başıma gələnləri bir-bir danışdım. Kəş ki, danışmayaydım, dilim lal olaydı. Bəzən xilas üçün atdığın addım insanın məhvini daha da tezləşdirir. Danışıb qurtarıb ürəyimi boşaltdığım üçün nüsbətən yüngülü hiss elədim. Durub pəncərədən həyata boylandım. Üstü dəmir məftillərlə hörülmüş daş hasardan o yana ins-cins görünmürdü. Həyətdə taxta kölgəlikdə üç qadın oturub siqaret çəkib danışıb güdürdülər. Ətrafda cansıxıcı bir kədər, üzüntü, ümitsizlik var idi.
Bu ləçər qadın eyhamla şübhəli-şübhəli baxıb otaqdan çıxdı. Sövq təbii qapıya yaxınlaşıb ardınca boylandım. Gördüm, gözətçi otağına yaxınlaşdı, stulda mürgüləyən Muxa adlı o iblisi oyatdı. Şad xəbər var. İblis dik atıldı. Nə şad xəbər? 5 manat versən deyən deyiləm. Allah onları zəlil qoysun. İblis qadının nə qədər qılığına girsə də ondan havaya söz ala bilmədi və çıxarıb pul verdi. Hə, de gəlsin. O ləçər mənim evimi yıxdı. O maratladığın qız var ha, təzə gələn deyirəm. Qəhbəzad deyil, prokuror oğlu ilə sevişirmiş. Prokuror da onu cəzalandırmaq üçün üz gözü tüklü, 50-55 yaşı olan alçaqların alçağı köynəyinin kirli yaxalığını çəkib düzəltdi. Dudaqlarını marçıldadıb otağımıza gəldi. Tanrım, boğuluram, yaza bilmirəm. 21 sentyabr 2009-cu il. O it qızı it, o iblis köpək oğlunu üstümə yollayanına, o iblis köpək oğlu heç nədə mənən üstümə atıldı. Qucaqlamaq istəyəndə var gücümlə qışqırdım. Həmin ağ xalatlı oğlan yenə gəldi. O alçağa dedi, bu qıza toxunma, yazıqdır. O da söhüş-söhüb geri çəkildi. Yox, yaza bilməyəcəm. 22 sentyabr 2009-cu il. Amma axşam üstü məni bədbəxt elədilər. Böyük xalatlı bir alçaq yaxınlaşıb 3 həb və 1 stəkan su verdi. Dedi, bunları qəbul etməlisən, keçirdiyin sarsıntıdan özünə gələsən. Heçindən şübhələnməyib həbləri atdım. Suyu içdim və gördüm ki, başım dumanlanır. Muxa adlı oğraş yenidən peyda oldu, məni qucağına alıb yatağa atdı. Vəhşicəsini soyundurmağa başladı. Məsələnin nə yerdə olduğunu anlayanda dilim topuq bura-bura yalvarırdım. Əmi, eləmə, Allahı sevərsən eləmə. Kaş ki, o ax xalatlı cavan oğlan növbədə olaydı. O növbədə olsaydı, mütləq məni xilas edərdi. Oğraşa müqavimət göstərə-göstərə yalvarmaqdaydım. Mən də sənin qızınam, qurban olum, eləmə. Get-gedə gücüm tükəndi. Tam soyundurub, vəhşi ehtirasla qəhqəhə çəkə-çəkə özünü üstümə yıxdı. Mənə təcavüz elədi. Əlim qurusun, necə yazıram bütün bunları? Jurnalist. Kədərin libası gözyaşı, sevincin libası gülüş, bədbəxtliyin libası hönkürtü, xoşbəxtliyin ki qəhqəhə. Zeynəb heç cür ağlımdan çıxmır. Taliyə bir bax, alın yazısına bir bax, cəzasızlığa bir bax. Etdikləri cinayətə görə yəqin ki, nə etibarın atası, nə o dispanseri Muxa təxəllüslü gözətçisi, nə o həb verən göy xalatlı cəza alıb. Bir insanı bədbəxtliyə sürükləmələrinin müqabilində heç biri cəzalandırılmayıb. Halbuki onlar cəza çəkməli idi. Özü də ağır cəza. Tural müəllim, Tural müəllim, sizin Leyləyə ay Tural müəllim. Leyladır. Demə, bayaqdan məni çağırırmış. Kresloma yaylanıb necə, düşüncəyə dalmışamsa xəbərim olmayıb. Nədir? Tural müəllim, bugünkü mövzunun sujetlərinə haçan baxacaqsınız? Mən Hövsan istiqamətində işləyən avtobusların qrafik üzrə hərəkət etməməsi səbəbindən işdən çıxıb vaxtında evə gedə bilməyən adamları danışdırmışam. Ziba da gedib Bakı ətrafındakı, Bakı ilə Xırdalan arasındakı ərazini büsbütün yaşayış evləri ilə dolmasının güya fəsadlarını çəkib. Beynim necə yüklənibsə, Tokşonun bugünkü mövzunun nə olduğunu heç cürə xatırlaya bilmirəm. Mövzumuz nə idi ki bugün ay Leyla? Xaos nəzəriyyəsi. Yaxşı, indi baxaram. Bu nə mövzudur seçmişəm? Nə verəcəyik, kimləri danışacaq? Mövzuya tam hazırlıqsız hiss edirəm. Telefonu qaldırıb Aysel çağıracağam. Aysel, bugünkü ekspertlər kimlərdir? Aysel sinə dəftərdir, dərhal söylüyür. İkisi alimdir, biri şəhər sahə üzrə mütəxəssisdir. Özü də alimlərdən biri Loren Şunasdır. Loren Şunas bu nə deməkdir? Təəccüblə soruşuram. Aysel mat-mat baxır. Tural müəllim, Lawrence Haus nəzəriyyəsinin banisidir də, unutmusuz? Uf, əlbəttə ki, Amerikalı meteoroloq Edward Lawrence Praqaya getmək ərəfəsində internetdən Haus nəzəriyyəsinin yaranması barədə oxumuşdum.
Olduqca maraqlı mövzudur. Hətta xaos nəzəriyyəsinin nisbilik nəzəriyyəsindən və kvant fizikasından sonra 20-ci əsrin 3-cü elmi inqilabı da adlandırılır. Amma onu yetərincə aça biləcəyikmi? Aysel'e başımla get işarəsi verirəm masanın üstündəki xaos nəzəriyyəsi Lawrence'in Kəpənəyi Necə Tutmalı adlı kitab bıçağını əlimə alıram. Zəng çalırlar. Talıbdır. Ona söz vermişəyim ki, Zeynəbin qıfılını verəcəm. İndi televiziyanın qarşısındadır. Deyirəm, birazdan efirimdir. Özüm çıxa bilməyəcəm. Mirzə ilə göndərərəm. Mirzəni səsləyirəm, cavab gəlmir. Bu otaqda adam can verib ölər, biri xəbər tutmaz. Mirzə oturub çay içir. Qıfılı verirəm ki, Talıba çatdırsın. Əslində, ürəyim yansa da, acısam da bir fərd kimi Zeynəbə acıqlanıram. Çox mütidir. Dönə-dönə sevgini, kişiləri lənətləyir, halbuki sadə lövdür. Hisslərdən asılılıq, reallığa düzgün qiymətləndirə bilməmək adlı öz zəifliklərini lənətləməlidir. Fransa-Amerika alimi, Nobel mükafatçısı İlya Prigojin xaos nəzəriyyəsinin məzmununu bu cür izah edir. Adi saat kəpkiri götürüb, onu əlimizlə hərəkətə gətirək. Növbəti hadisələrin gedişatını söyləmək asandır. Kəfkir sağa-sola hərəkət edib titrəməsini minimumlaşdırıb, nəhayət ilkin sakit vəziyyətinə qayıdacaq. Başqa halda onu yuxarıdan aşağıya buraxaq. Prinsipcə, dəqiq söyləyə bilməyəcək. Kəfkir sola mı yerlənib, yerə düşəcək, sağa mı? Yox, heç cür beynimi xaosa konsantrə edə bilmirəm. Əlim qeyri-ixtiyari yenidən yaşıl üzlü gündəliyə doğru uzanır. Onu götürür, vərəqlərini qatladığım yerə açıram. Sonrakı günlər dəfələrlə hər şey təkrar olundu. Oğraş Muxa, onun gözətçi yoldaşı da göyxalatlı, yaşlı kişi də mənə təcavüz etdilər. Zorla əl qolumu tutaraq yanıma iynə soxur, quşun başından çıxanda üstümə atılırdılar. Ən ikrah edici isə o idi ki, özünü kişi kimi aparan o ləçər qadın da məni tez-tez bağrına basır, murdar marçıltı ilə dodaqlarımı sorur, mənə vurulduğunu bildirirdi. Bir neçə dəfə özümü öldürüb bu dəhşətli mühitdən yaxa qutarmaq istədim, ancaq buna imkanım olmadı. Mən indi dünyanın ən iyrənç məxluquna çevrilmişəm. Hətta bu qədər sanki qan damarlarımda sürətini artıraraq qıcıltı ilə beynimdə dolanmağa başlayır. Köməksiz insanı, yəni bu hala mı salırlar? Əlimə silah versələr, uf da demədən bu alçaqların hamısını güllələyərdim. Nəfəsim təntiyir. Dəftəri masanın üstünə tulluyub, ayağa durub, paltomu çiynimə atıb özümü həyətə salıram. Sanki bircə an get çıxsam boğulacam. Dərindən nəfəs alıram. Həyatın nə sərt qanunlar var. Çalış büdürəmə, büdürədin, yine ibi yox, güc tap, yıxılmayasan. Yıxıldın, bax onda hərə sənə bir balta vuracaq. Bizim bütün sonraki səhvlərimiz ilk səhvimizdən doğurmuş sən demə. Öz həyatının müəllifisənsə demək, hara gedəcəyin və hara qaydacağın 100% əminliklə bəllidir. Yox, sənin həyatını başqaları yazırsa, bunda heç nə bəlli deyil, hər şey naməyyənlik durumuna bürünür. Eyni ilə xaos nəzəriyyəsində olduğu kimi. Veriliş başlayır, alimlər danışır, mütəxəssislər danışır. Başımda dəhşətli ağrı var. Rejissor əli ilə işarə edir, qonaqlar və ekspertlər mənə baxırlar. Demək, mən danışmalıyam. Söyləyəcəyim mətin, nə illah eləyirəm yadıma düşmür. Onda ağlımda olanları köməyimə çağırıram. Əslində, xaos insanlar arasında münasibətlərdə özünü daha çox göstərir. Cəmiyyətdən heç vaxt təcrid ola bilməyən insanların ətrafında müsbət münasibətlərdə rastlaşırsa, nizamlı halda düşünülmüş şəkildə öz gələcəyinə doğru gedir. Yox, əgər cəmiyyətdən yalnız sərt təpkilər görürsənsə, ətrafındakıların ancaq pisliyi ilə üzləşirsənsə, onda başına gələcəkləri əsla proqnozlaşdıra bilmirsən. Təsəvvür edin, sevdiyi oğlan tərəfindən aldadılıb atılan, oğlanın vəzifəli atası tərəfindən təhdidlərə məruz qalan gənc qızın taleyi necə xaotik olur? Son nəticədə bu xaotiklik o həddə gətirib çıxarır ki, qızın öldüsü, qaldısı belə bilinmir. Gənc qız sadəcə qeybə çəkilir.
Sonra danışılanlar sanki kip bağlanmış kapını xatırladan beynimi taqqıldadıb içəri keçə bilmir. Söylənlərdən yalnız ara sıra nələr isə qavraya bilirəm. Yox, Əbülfəz müəllim, qəzalar nəzəriyyənin banisi Anri Puankaridir. Amma bu, siz buyurursunuz ki, xaos nəzəriyyəsi qəzalar nəzəriyyəsinin yaxın qohumudur. O ki, qaldı bu nəzəriyyələr arasındakı. Əmi, eləmə, Allahı sevərsən eləmə. Bir dəqiqə, Gülzar xanım. Elm sübut edir ki, xaos nəzəriyyəsi ilk dövrdə ergodik olub. Mən də sənin qızınam, qurban olum eləmə. Beynimdə kitabdakı sözlər əks səda verir. Yox, etibarı mütləq tapmalıyam. Nəyin bahasına olursa olsun. Hələ heç vaxt hansısa proqrama bu cür çətinliklə nöqtə qoymamışam. Və hələ heç vaxt hansısa proqrama nöqtə qoyduqdan sonra bu cür yüngülləşməmişəm. Hədəfin bugünkü mövzusu özündə qeyri-sabitliyi ehtiva edən xaos idi. Sinoptiklərin verdiyi məlumata görə sabah ölkəmizdə hava şəraiti qeyri-sabit keçəcək, yağıntılı olacağı gözlənilir. Təki həyatınız qeyri-sabit keçməsin. Sabit və davamlı halda sevinç yaşayın hər biriniz. Əziz televiziya tamaşaçıları, studiyadan başımı götürüb qaçıram.